dört qəhrəman baş başa. İşləri özümə rəqib bilmirəm. Özdə bu önlüyü kəsdiyiniz. Təəssüf hissə. Ülkərə sıfır verdiyimə görə peşmanam. Qalma qal. Sənin bişirdiyi yemək mən xoşuma gəlmədi. Verir sənə verilişindir, tüm veriş boyu sən danışacaqsan. Kim özünü öydü? Mən yeməkdə. Adı mən nə bilim sənə yeməkdə ola bilərəm, amma sənətdə mən. Kimlər əlbəyaxa oldu? Necə şoktasızsa, hələ indiyənə qədər də o şoktan çıxmamışsın. Şoktan çıxmayan kimdir bu həftə Ləziz Dadda?